Salyanda keçirilən hesabat yığıncağında məruzə edən rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov bildirib ki, ilin birinci rübündə məhsul buraxılışının həcmi 1,8% artaraq 41 milyon manata çatıb. 12,2 milyon manatlıq sənaye, 14,2 milyon manatlıq kənd təsərrüfatı məhsulu istehsal olunub. Əsas kapitala yönədilən investisiyalar 10,5% artaraq 17,5 milyon manat təşkil edib ki, bu da yeni müəssisələrin 198 yeni iş yerinin açılması ilə nəticələnib. Rayonda tikinti quruculuq işləri davam etdirilib. Prezident İlham Əliyevin sərəncamına uyğun olaraq şəhərin küçələri təmir olunub. Park və xiyabanlarda yenidən qurma işləri aparılıb, yaşıllıq zolaqları salınıb, 12 mindən çox ağac əkilib. Yeni Azərbaycan Partiyasının rayon təşkilatı üçün yeni inzibati binanın tikilişi, 5 mərtəbəli yaşayış binası və ticarət mərkəzinin inşası davam etdirilir. Prezidentin sərəncamı ilə 32 kilometrlik Salyan-Şirvan avtomobil yolu yenidən tikilir. Rayonlar arası ağciyər xəstəlikləri xəstəxanası üçün yeni binanın tikintisi yekunlaşır. Yığıncaqda qarşıda duran vəzifələr